Əlimə bıçaq götürüm, 2 dənə kartoşka soyum ya 4 dənə, bax, belə halda kəsi-kəsi qalır. Fokusdadır. Əsəbləşəndə, ay da bir dəqiqə qurtardı, bu fokuslaya bilmir. Əsəbləşəndə, şirniyyat görüb ürəyiniz gedəndə, bütün hallarda, plus size olanda, deyəndə ki, dünyanı boş ver, yiyim, yiyim, həyatda kef eləyim, nə eləyim. Yəni, quşdan səsi maraqlı gəlir. Niyə fokuslamır? Nə olar tez də fokusda? Qətiyyən deyir fokuslamaram. Bir dəqiqə keçdi. Belə olur.